Son günlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə əmək müqaviləsi bildirişi e-stimində aktiv əmək müqaviləsi bildirişi olduğu üçün bir dəfəlik ödənişin verilməsindən imtina edilən vətəndaşlar tərəfindən müraciətlər daxil olur. Pravdazın xəbərinə görə bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya şöbəsinin rəhbəri Fazil Talıbov bildirib. Onun sözlərinə görə müraciətlərdə Nazirlikdən əmək müqaviləsinə xitam verilməsi xahiş olunur və bir çox hallarda bu bildirişlərin sistemə tanımadıqları işə götürənlər tərəfindən daxil edildiyi bildirilir. Bununla bağlı bildirirəm ki, əmək qanunvericiliyinin tələblərinə əsasən əmək müqaviləsinə xitam verilməsi ilə bağlı bildirişin sistemə daxil edilməsi işə götürən və ya onun səlahiyyət verdiyi şəxs tərəfindən həyata keçirilməlidir. Yəni bu proses birbaşa işə götürənin səlahiyyəti daxilindədir. Dövlət orqanının başqa işə götürən tərəfindən daxil edilmiş müqaviləyə xitam vermək səlahiyyəti yoxdur. Bu səbəbdən əmək müqaviləsinə xitam verilməsi ilə bağlı bildirişlərin sistemə daxil edilməsi üçün işçi ilk olaraq işə götürənə müraciət etməlidir. Nəzərinizə çatdırıram ki, qeyd olunan şəxslər e-sosial as portalından öz əmək müqaviləsi bildirişlərinə baxmaqla həmin bildirişləri e-sistemə daxil edən işə götürənlər haqqında məlumatları əldə edə bilərlər. Həmçinin qeyd etmək istəyirəm ki, işə götürən vəfat etdiyi halda, vətəndaş işə götürəni tapa bilmədikdə və ya vətəndaşın hər hansı əmək hüququnun pozulması halı qeydə alındıqda Dövlət əmək müfəttişliyi xidmətinə müraciət edilə bilər deyə Talıbov vurğulayıb